Sunik bölgəsindəki Gorus David Bek yolunun 21 kilometrli hissəsi Azərbaycana veriləcək. Bu barədə Ermənistanın Raparak qəzeti yazıb. Məlumata görə bu gizli sənəddə yer alıb və iki tərəfli razılığa əsasən yolun bu hissəsi 3 il ərzində Ermənistan və Azərbaycan tərəfindən istismar edilməlidir. Təhlükəsizlik isə Rusiya sülh məramları tərəfindən təmin olunacaq. 3 il ərzində Ermənistan tərəfi öz ərazisindən keçid yolu çəkməlidir. Bundan sonra bu 21 kilometr tamamilə Azərbaycana veriləcək. Bu razılaşma Ermənistanın baş naziri və müdafiə nazirinin birbaşa iştirakı ilə əldə edildiyi bildirilib. Xüsusilə müdafiə naziri Vaqarşak Arutyunyanın məsələdəki itaatkarlığı Rusiya tərəfini belə təəccübləndirib. Qeyd edək ki, Sunik Azərbaycanın tarixi torpaqları olan qədim Zəngəzur ərazisində yerləşir.